Bakıda baş verən daha bir qəzanın görüntüləri yayılıb. Oxaz xəbər verir ki, hadisə Heydər Əliyev prospektində Koroğlu metro stansiyasının yaxınlığında baş verib. Müəyyən olunmamış yerdən asta sürətlə yolu keçən qoca kişi qəzaya səbəb olub. Belə ki, sürətlə hərəkət edən Nissan markalı avtomobil piyadanı vurmamaq üçün sərt manevr edib və nəticədə avtomobil yol kənarındakı bordürlərə çırpılaraq qarşı yola düşüb. Hadisə zamanı xoşbəxtlikdən xəsarət alan olmayıb. Qəza anbağın arxadan gələn avtomobillərdən birində yerləşdirilmiş təhlükəsizlik kamerasına əks olunub.